Karanlık kalan yerlerden herkese salamlar. Bugünkü qonağımız meyxananın qocaman sənətkarlarından biri olan Faiq Şaldır. Faiq, xoş gəlmişsən. Xoş günümüz olsun. Hamımız xoş gəlmişik. Hamımızı salamlayıram. Allah cümləmizə kömək olsun inşallah. Çox sağ ol ki, əvvəla dəvəti qəbul edin. Çox sağ olun. Bura qədər səni yorduq. İnanıram ki, meyxananın dünəninə, həm də bu gününə dair maraqlı söhbətlərimiz alınacaq. İnşallah, inşallah. Demək, biz bu prosesi bütün qonaqların nəzərinə çatdırırıq. Biz əvvəlcə qonaqla əlaqə saxlayırıq. Qonaqdan razılıq alandan sonra qonağın səhifədə şəklini paylaşırıq. İzləyicilər həmin şəklin şərh yerinə öz istədikləri sualları yazırlar və biz veriliş boyunca yalnız izləyicilərin yazdığı sualları səsləndiririk. Verilişə aid cəmi bir sual var, onu da verilişin sonunda səsləndirəcəm. İnşallah. İcazənlə keçək suallara. Buyuraq. Əli Əlizadə adlı bir izləyicimiz yazıb ki, salam olsun Mübariz bəy. Faiq bəyi də salamlayıram. Biz də salamlayırıq, Allah razı olsun. Sualım belədir. İndiki meyxanada söz daha ağırdır, ya səs? Hörmətlə Əli Əlizadə. Bu məsəl var, Görkən Dağan nə bələdçi. Bu elə yəqinliyindən bəllidir ki, əlbəttə söz ağırdır. Dünya da sözün qüdrəti ilə yaranıb, səsin qüdrəti ilə yaranmayıb ki, sözün qüdrəti ilə yaranıb və bəli bax, əlbəttə ki, mükəmməl söz hər bir şeyin qabağını alır. Əlbəttə ki, sözün çəkisi, səsin çəkisindən hədsiz dərəcədə ağırdır. Bəli. Yəni, bunu mən belə bilirəm, belə də qəbul edirəm. Bu, mənim öz şəxsi fikrimdir, belədir. Bir xiridar səhifəsindən yazıblar ki, salamlayıram həm sizi, həm izləyiciləri. Meyxana sizin üçün daha çox etirazdır, yoxsa dərdini danışmaq daimi izləyiciniz xiridar? Vallahi mən ona dərdimi danışmaq kimi daha çox yanaşıram, fikirlə yanaşıram. Bəli, dərdimi danışıram. Çünki şair öz yazdıqlarını, öz dərdini yazdığı ilə xalqa çatdırır. Məsələn, biz də indi şair timsalında səslənirik. Meyxana deyir, şifa xalq ədəbiyyatı, bəli, biz də şeiriyyatın bir qoluna məxsus olan nümayəndələrik. Əlbət ki, dərdimi danışmaq, söhbət eləmək. Bəli, mən belə başa düşürəm. Bəxtiyar Səlimov adlı başqa bir izləyici çox qısa yazıb, amma həmin qısanın içərisində 3 sual yazıb. İstəyirsiniz, mən hamısını oxuyayım, istəyirsiniz hissə-hissə, ya uzun çıxmasın. Buyurun, buyurun. Ümumisini oxuyuram. Meyxana doğulur, ya öyrənilir? Sizcə zəhmət harda başlayır? İstedad harda bitir? Birincidən başlayaq da onda. Onda biz də salamlayırıq Bəxtiyar qardaşımızı, Allah canını sağ eləsin, Allah ömür versin. Meyxana doğulur, meyxana örgənilmir. Örgənmək başqa bir şeydir. Var, meyxananı örgənib, çıxın müəyyən yerlərdə istifadə edənlər də var. Onlar, bilsəniz, bünövrəsi olmayan evə bənzəyirlər. Meyxana doğulur, meyxana doğulan insan tərəfindən də yaşayır. O meyxana elə bir hissdir ki, elə bir varlıqdır, vicdan kimi bir şeydir. Necə vicdanı gözlə görmürsən, o meyxananın da varlığını elə gözlə görmürsən. Amma o hissi yaşayırsan. İndi mən bu formada qəbul edirəm, mən bu formada cavab verirəm. İndi o qardaşımızı razı sala bildim, sala bilmədim, onu ki, Allah bilər, özü bilər, Allah kömək olsun. Sualların ikinci hissəsi var. Buyurun. Zəhmət harda başlayır, istedad harda bitir? Zəhmət inşallah yəqin ki, insanın əyağı yer tutanda, dili söz tutanda, özün tanımağa başlayanda, nəyəsə müstəqil həyat atırsa, deməli orada zəhmət onunla başlayır. O vaxtda bitir ki, onda həyat filmin sonu olur da, yəni bitir. Ya tükənir, qocalır, ya bu sənətdən bir dəfə əl çəkir və yaxud da nə sansıda bir bitəcək yeri var, əbədi heç nə yoxdur. Elədir. Emil Abdullayev adlı başqa bir izləyici yazıb ki, salam Faiq bəy, necəsiz? Deyilənə görə Faiq bəy çox güclü damını oynayır. Düz deyirlər. Emin qardaşımız kimdirsə Allah kömək olsun, salamlayıram, Allah canını salamat eləsin. Bütün dinləyicilərin hamısına öz təşəkkürümü bildirirəm. Çox güclü deməzdim, oynayıram. Yəni meyxana deyənlərin arasında
demək olar güclüyəm, zəifəm, amma ümumi respublikada da indi onu durub təkəbbürlə demək olmaz, mən bunu belə bilirəm, belə bilirəm. Ümumiyyətlə qarşındakı rəqibi heç vaxt zəif görməməlisən. Belə demək, damlo da meyxananın bir növüdür. Çalış uduzma, ud. O da burası biraz riyazi terminlər vardı, hesablama qaydalar var. Belə elə oynamağını oynayıram. Yəni bunu meyxana deyənlərin içində bilənlər də var. Yəni oynamışıq da, azdan çoxdan yüzümə nəyə qadirdir, onu da görüblər, amma respublikada yox. Meyxana deyənlər içində bəli. Bir dənə məsəl çəkin, məsələn, öz meyxana deyən qardaşımız buradan salamlayıram Pünan Alatabağını. Pünan Alatabağlı demək olar ki, bığının təzə-təzə tərləyən vaxtından mən tanıyıram. Oydu Allah, qəni-qəni rəhmət eləsin, Kərbəlayı, bu qardı, bu Ruslandı, hamısını salamlayıram. Bunlar reklam xarakterlə demirəm, sadəcə olaraq yaddan çıxan tarixin müəyyən şeylərini yada salıram ki, bəli, bunlar gözümün qabağında puxtələşən insanlardır. Sözümü nəyə gətirirəm? Pünhan güclü bilyard oynuyor. Bəli. O demək deyil, respublikada hamıdan güclüdür. Amma meyxana deyənlər arasında mən hiss edirəm ki, bilirəm ki, o adam bir nömrədir. Mən də damla oynamağı bacarıram. Mən də elə başa düşürəm ki, bir də olmasam ki, ola bilərəm. Beləncə. O da mənim boşluğu doldurmaq üçün oynadığım şeylərdir. Yəni, əslində mən bir dəqiqə bir şərait olar, nə tər şərait? Bu dəqiqə inşallah Allahın köməkliğində tezliklə bu sevinci hamımız yaşayarım. Mən köçürəm Şuşaya. İnşallah. İndi bir aya, ay yarım Allah qoysa, burası elə bir damlı mənim üçün müvəqqəti bir şeydir. Yəni, o meyxana kimi mənim içimdə yaşayan bir şeydir. O boşluğu doldurmaq üçün bir şeydir. Mənim də iki hobbim var. Ya boş olanda şeir yazıram. O da hər gecə birini yazıb səhər tamamlamıram. Mən bir şeiri 3 aya, 5 aya yazıram. 2 aya yazıram. Amma damla o da ki, gündəlik gözümüzün qabağında olan şeydir. Yəni, axsaqqal adama, demək olar ki, pensiyonerəm. Neynəməliyəm? Düşüb aşağıdakı axsaqqallarla bir-iki partiya oynayıb özümü, nə bilim, günümü yola verməliyəm. Ha, belənçi, sağ olsun o qardaşımın, o yağın ki, o da oynayanda, inşallah bir gün onun özündən də oynayaram, Allahın köməkliğinə. Faiq, səndən 2 veriliş öncə qonağımız olan Vüqar Binəqədi sual yazıb. Buyursun. Yazıb, salam Mübariz bəy, Faiqi də salamlayıram. Onu burada görmək xoş oldu. Sualım budur ki, ən yaxşı meyxana deyən yox. Ən yaxşı insan kimdir meyxana deyənlər arasında? Ən yaxşı insan kimdir, yoxsa ən yaxşı insan kim olub? Yox. Əgər xatırlama, hal-hazırda yaşayanlardan deməsən yaxşı insan. Təbii ki, yəni ki, bu tanrıların yaxşı insan deyəndə ki, səmimi insan ola bilər. Yaxşı, hər şeyin yaxşısı Allaha məxsusdur. Əlbəttə. Səmimi, mehriban insanı başa düşən 3-5 meyxana deyən var. Yəni, mən cavanlardan elə bir, yəni, onların haqqında işte deyə bilmərəm. Çox haqlarında məlumatım azdır. Niyə görə? Çünki mən yaşımla onların yaşı düz biri olmadığını, mən onları çox oturub durmuram. Elədir. Amma öz tanıdığıma görə, öz yaşlarıma uyğun olaraq oturub durduğum meyxana deyənlərin içində insan kimi səmimi, mehribandır. Yəni, etiraf edirəm ki, yəni insan kimi belə birinci mən bu sualı göndərən qardaşımın özüdür. Çünki Vüqar yaxşı insan olmasa, yaxşı yoldaş olmasa, deyir, kişini yolda tanıyarlar. Mən Vüqarla dəfələrlə ölkədən qıraqda səfərlərdə də olmuşam. Qışda da olmuşam, 40 dərəcə marozda da olmuşuq, 40 dərəcə istidə də olmuşuq. Aclığımız da olub, tox günümüz də olub, yanı olub. Çöl-suyuda kişi hər şeydən qabaqlaşa bilər. Heç kim biz qismətdir də, yəni Allaha insanı hər tərəfli sınağa çəkir. Vüqar həmin bütün imtahanlardan salamat anlaşıq, yəni o çöl-suyuda özü göstərən, çıxan o qardaşdır. Allah canı salamat eləsin, öpürəm, bağrımı basıram. Biri odur, birim məsələn Aydın Lökbatanlı, Allah xırdalanlı qəni-qəni rəhmət eləsin. İndi biz olanlardan danışırıq. Aydın Lökbatanlı. Çox səmimi, gözəl, and ol Allahın böyüklüyünə, o diqqətli, qayğıkeş bir qardaşdır. Yəni, ola bilər ki, hamı üçün çox... Mən Aydın salamlayıram. Sonra elə insanlığa qalanda, Allah qəni-qəni rəhmət eləsin, mən uşaqlıq dostum İsmaildən o özəsini görməmişəm. Allah ona da qəni-qəni rəhmət etsin, yerdə qalanlarına ömür versin. Amma bugünkü gündə yaşayanlardan danışıyorsa, insan kimi, vallahi bir adamdan ki pislik görməmişəm, deməli mən ona yaxşı deyə bilərəm. Mənə də qarşı bu meyxana deyənlərin heç birinin pisliyi olmuyor. Sadəcə onlara bir diqqətsiz olublar, hardasa, axtarılmamışam, soraqlanmamışam. O da mesela ki, biraz özümlə bağlıdır. Bir arada eşitdilər ki, Rusiyada zadda oluram, qürbət yerdə zadda oluram. Fikirləşdilər ki, şair Faiq onsuz da burada yoxdur da, məsələn. Biraz mən özüm çəkildim, dururam qırağa. Mən çox tünlüyü, çox ortada özümü, nə bilim, reklam elə sevən adam deyiləm.
Məsələn, məni belə çıxmasın, rəhmətli Məşəd Baba kimi meyxana deyəndən səhnə bölüşmüş bir meyxana deyənəm. Səhnə yoxu, müəyyən məclislər. Səhv eləmirəmsə toyunda da var idi. Toyunda da var idim. Allah onun atası Kərbəla Bilə, Allah qəni-qəni rəhmət eləsin. Məni oğlunun sağdışı elan elədi. Bəli. Onların evində çörək də kəsmişəm. Bizim evdə çörək kəsiblər. Onlar bizdən bir doğmadılar, əzizimizdilər. Allah canlarını sağ eləsin yerdə qalanlarına. Məşəd Babanın oğluna uzun ömür, can sağlığı. Allah o ailə həmişə saadət, xoş günlər nəsib eləsin. Yəni belə, yəni mən biraz da beləncə, yəni sonradan insan yaşlaşdıqca biraz çox şey dərk eləməyə başlayır ki, sən cavanlıqda ortada olmaq başqa şeydir, yaşlaşanda biraz qırağa çəkilməzsən ki, meydan cavanlara qalsın. Mən meydanı nə qədər tutub gedəcəm, heç kim tutub aparası deyil. Həm də ki, müəyyən şeylər olur ki, heç insan onu etiraf eləyə bilmir, öz-özündə sirr olaraq saxlayır ki, mən niyə buradan uzaqlaşdım? İndi hamısı təsadüfi deyil, yəni hamımız bildik ki, güzaranın başındadır, biraz kasıbçılıq olur, biraz el olur, biraz belə olur. Qurban olum Allah, çox şükür salamatçılıqdır. Bütün Azərbaycan Respublikasında bizim xalqımızın dilində danışan Azərbaycan cəmaatının, Azərbaycan xalqımın oğlanlarına, insanlarına uzun ömür, can sağlıq arzulayıram. Və o xalqın içindən çıxan o layiqli meyxana deyənlərin ağzını öpüb bağırma basıram ki, bu sənəti layiqincə yaşadırlar. Hətta mən tanımadığım yaxşı, çox həddindən artıq qabiliyyət yiyəsi olan meyxana deyənlər də var. İnşallah, yəqin ki, bunların sayı da daha çox olar. İndi mən də ki, nə bilim, sağ olsunlar, indi özləri qiymət verirlər, mən insan kimi, necə insanam. Yəni, sadalamağa qalsaydı, yəni çox yaxşı meyxana, insan kimi yaxşı meyxana, həsrət. Səda? Həsrət Səda. Şeiriyyatı da gözəldir, qabiliyyəti də gözəldir, ibadəti də gözəldir. Allah onun canını sağ eləsin, Allah onun balasını xoşbaxt eləsin. Yəni, mən yadıma düşürdən deyə bilərəm, kimlərsə adını çəkmirəmsə, mən onların hamısından üzr istəyirəm, onlar yəni reklam xarakteridir, yadıma düşdükdən deyirəm. Öpürəm, hamısını bağırma basıram. İzləyicilərə buradan demək istəyirəm ki, Faiqin az öncə adını səsləndirdiyi rəhmətli ki, İsmaildir. İsmail mənim əmmim olub, yəni dünyasını dəyişib. Sirkdə də o vaxtı meyxanə. Bəli, yarı qoca, yarı cavan görsəni. Faiqlə uzun illər dost olublar, yəni o dünyasını dəyişənə qədər o dostluqlar davam edib. Hətta mən bir dəfə dostumuz Farizə dedim ki, Fariz vallah, sən Mehman Əhmədini tanımırdın, mən Mehman Əhmədliyi tanıyanda. Əhmədli, neçənci illər idi? Həmin xatirələri 95, 96, 97, mən tanış necə xatırlayırsan həmin illəri? O illər ən gözəl illərdir. Bir sənə tərdir, həmin tələbəçilik illəri gözəl olur. Əskərlik illəri gözəl olur. Bunlar müqəddəs yaşanan dönəmlərdir də. Bir də ki, o cavanlıqda ki, bir sənətlə bağlı bir yerə kollegiya şəklində yığılırsınız. Hamımızı yığılırdı Əhmədliyə Mehmanın yanına. Bəli. Yəni, genə deyirəm, Mehman bizim dostumuz, qardaşımızdır. Genə, mən deməyimlə Mehman qalxacaqsız, qalxmasın. Mən deməyimlə Mehman düşəcəksiniz, düşməsin. Yəni, prosto mən olanı deyirəm. Mehman bu sənəti ətrafında sənətkarlarla bir yerdə bərpa eləyib, ortada saxlayan sənətkarlardan biridir. Elədir. Yəni, bu meyxana uçulurdu, hamı da əl-ələ verdik. Yəni, qoruduq, saxladıq. İndi təbii ki, deyir, bir insanı hörmətli də ətraf eləyir. Hörmətsiz də ətraf eləyir. Biz yığıldıq mehmanın ətrafına, biz mehmana onun bizə qoyduğu zaim deyir də ruslar. Qarşılıqlı hörməti o bizə qoydu, biz ona qoyduq, dost olduq, qardaş olduq və mehribansılıq olan yerdə o sənət də bərpa oldu. İndi neçə illər biz bir yerdə əziyyət çəkmişik, hamımız. Mənim yeri gələndə o yol məsafə ilə baxımından əziyyətim o. Mehman Əhmədlinin düşüb orada piyada gəlirdi, mən 6 dənə marşrut dəyişib gəldim Əhmədliyə. Deməli, bu həmin mehmana sevgi var orada, o həm meyxanaya sevgi var orada. Ona görə də biz orada can atırıq. El olur ki, gecə saat 2-də 3-də çıxıb piyada gəlirdik. Mehman çox əziyyət olub. Zaman nəsələr bilmirlər. Mehman çox əziyyət. Hə, Mehman Allah canını sağ eləsin. Rəhmətli Mehmanı, rəhmətli İsmailin bir dəfə də el şənliklərinin birindən, rayondan çıxanda tezdən gətirdim. Rəhmətli İsmaillə görüşdük, elədik. Yəqin ki, bu xatirələrdə Mehman özü də eşitsə, həm kövrələr, həm də şad olar ki, o xatirələr yada düşür. Allah canını sağ eləsin, Allah canını salamat eləsin. Amin. Belənçi, nə bilim. Ötən günlər, ümumiyyətcə, dəyərli ötən günlər heç vaxt yaddan çıxmır. İnsan o xatirələr üstündə yaşayır. Ən çox Faiq, sənlə kamera qarşısında söhbəti
Demək olar xatirələrindən ötürü istədim. Çünki sənin xatirələrin mənə də doğmadır. Həm bir hissəsi nənəmgil deyə də bizim evdə yaşanılıb. Həm meyxana barədə sənin fikirlərin mənim üçün çox yaxşıdır. Başqa mövzular var. Mən istəmirəm ki, indi o mövzuları yada salım ki, fikirlərim qarışsın. Çünki burada o barədə Vüqar Biləcəri barədə sual var. O mövzuya adlı toxunacaq. Rəhmətli İsmail barədə istəyirəm. Öz əmimdən səndən eşidim. İsmail mənim uşaqlıq dostum olub. Yəni indi Respublikada bilməyənlər var. İndi qısa şəkildə deyəcəm. Mən 1972-ci ildə Şuşa şəhərində doğulmuşam. 75-ci ildə 3 yaşım olanda müəyyən səbəblərdən mənim atam köçdü gəldi Əlbaləmliyə. Həm orada bizim nənəmiz yaşayırdı. Yəni müvəqqəti olaraq bir gəldi. Mən 5 yaşında İsmaillə 6 yaşında tanışdığım uşaq vaxtından elə orta məktəbdə bir yerdə gedir, düzdür, fərqli məktəblərdə oxuyurduq. Amma üzbəyiz qonşuyduq. Mən indi burada səmimi etiraf edirəm. Mən elə bilirəm ki, mənim də nəslimdən salamat qalan insanlardan, onun da nəslindən salamat qalan insanlardan ürəklərinə yatacaq ki, sevinəcəklər ki, mən bu xatirələri yada salıram. Biz sizinlə özün Qazanının ətrafında dolaşıb böyüyən uşaqlar olmuşuq. İsmail mənim nənəmin Qazanının ətrafında. Yəni orada olub, burada olmuyor, burada ona baxmamışıq. O istədiyimiz Qazanın ağzını istədiyimiz vaxtda açmışıq, yemişik və o hər iki ocağın ikisində də tərbiyə almışıq. İndi İsmail məndən ilk öncə başlayıb meyxana deməyə, məni də sənətə meyilləşdirən, məni sənətə demək olar ki, moralını dartıb gətirən. Çünki o İsmail o qədər ki, o ümumiyyətlə sizin nəsildə belə fitil istedad, incə sənətə qarşı çoxdur. İsmailin tək meyxana demək qabiliyyəti yox idi. İsmail çalan qarmonu, İsmail ifa eləyən tütəyi, yəni həm də mənim sənətkar eləyə bilməzdi. Hələ o vaxtı mənim yadıma gəlir ki, Nəlbəkilərdə də başlayırdı. Bəli. Öz istedadını davam etdirməyə. Meyxana amma onda daha gözəl alınırdı. Çox şirin alınırdı. Otururduq bir yerdə çıtma vurmağı. Mənə dedi, yanında həmişə birinci çıtma vurmağı öyrən. Helənçi məni püxtələşdirdi, anlayış yaratdı məndə, püxtələşdirmədi. Sonra elə oldu ki, bax, gəldi, mən köçdüm 11-12 ildən sonra Şuşaya. Şuşada orta məktəbdə oxuyuram, yaydan yaya, qışdan da olur, gəlib gedirdim Əlbaləmliyə, indi Şirvan şəhərinə. Görüşürdük, eləyirdik, otururduq. Onda İsmail tam sərbəst meyxana, sirkdə zaten meyxana demişdilər. Hələ ondan da qabaq İsmail kimi Respublikanın rayonlarında tanınanda bir dənə İsmail olub da. Yəni 2 dənə olub əslində Səlyandan. Allah o da deyəsən dünyasını dəyişib. Allah ona qəni-qəni rəhmət eləsin. Bilmirəm, heç belə fərq. İkisi də Səlyanlıdır. Burası bu Şirvanda yaşayıb bizim bu dostumuz, qardaşımız. Allah yenə deyirəm, ruhunu şad eləsin. İsmaillə bir addımladıq. İsmail məni demək olar ki, bugünkü gündə bu istedadına görə, bu meyxana sənətinə görə mən rəhmətliyə borçluyam. Allah ona qəni-qəni rəhmət eləsin, yəni Allah onun ruhunu şad eləsin, baş əyləmə onun ruhun qarşısında. Mənim üçün unudulmaz bir dostdur. Mən ondan bəhrələnmişəm. Sonra da gəlmişəm, düşmüşəm Bakıya, qaçqınçılıq şəraitindən sonra biraz qaynamışam, qarışmışam uşaqlarla, gəlib düşmüşəm Əhmədli məktəbinə. Orada münasibət yaranıb uşaqların. Təbii ki, hamısı meyxana gətirir. Mən meyxana deyə bilməsəydim, meyxana deyənlərsində nə gətirdim. Elə gəldi 2001-ci dəqiqəsində çıxdım, senzuradan da keçdim. Allah ölənlər, ustadlara rəhmət eləsin. Mirzə qardaşımıza, Hacıya da buradan salamlarımı göndərirəm. Mənə qiymət verib senzuradan keçilənlərin biri o olub. Yəni özü də təsdiq elədi o vaxt ki, yəni rayondan gələsən, Bakıda bu imtahandan keçəsən, Baba Pünhan, Ağa Səlim, Kərim, rəhmətli Allah ruhun şad eləsin. Yəni bu ustadlar mənə qiymət verdi, keçdim. Baxdım meyxana camiəsində, meyxana deyənlərin dilində deyirəm. Amma bizim vaxtımda camiyədə söhbəti yox idi. Belə yavaş-yavaş pişdim bu Qazanda. O Qazanda pişməyimə görə birinci İsmail'a borçluyam, sonra Əhmədli məktəbinə. Belə də ki, mənim özüm də belə çıxmasın, o balaca deyil, mən elə meyxana deyənəm. Yəni, baxma ki, meydanda yoxam. Demək olar ki, bu Qarabağ zonasında yeganə meyxana deyən ilk dəfə mən demək biraz yaxşı çıxmır, təkəbbürlü əlamətidir. Amma yəni, vurğulayaraq özümü deyirəm ki, mən biləni mən çıxmışam. İlk dəfə Bakıda dəqiqəsindən çıxmışam. İndi istedad məndə olub. Hətta bir dəfə mənə Qarabağlısan, Şuşalısan meyxana demə deyənlər olub. İtiraz ediblər ki, niyə deyirsən? Allah rəhmət etsin. Məşəd Baba bir günləri Məşdağada
oturmuşuq hansısa bir məclisdə, nəsə bir evdə, bir ocaqda, bir insanın qapısında qonaq nəsə. Bundan söhbət düşdü. Məşədə bu qayıt ki, siz heç biriniz faiqə deməyin ki, niyə meyxana deyərsən? Dedi, niyə? Dedim, muğam harada yaralıb? Dedilər, Qarabağda. Bakıda muğam yaranmayıb? Dedi ki, yox. Dedi, Bakılılar niyə muğam oxuyur? Və orada detalları ilə rəhmətli vurğuladı ki, muğam, Qarabağ, muğamın nətərsə deyim, universitetidir, Nardaran Akademiyasıdır. Bəli. Yaxşı muğam oxumağı bilmək istəyirsən ki, mən yaxşı, çünki muğam qəzəllərdən oxunur. Deməli, muğamı Qarabağlılar da oxuya bilir, Şirvanlılar da oxuya bilir, Azərbaycanın müxtəlif bölgələrdə oxuya bilir, hamısını salamlayıram. Həmçinin Meyxananın Məşdağalı da deyə bilər. Məşəd baba qayıtdı ki, bəs deməyin, o Azərbaycana məxsus olan sənətdir. Sabah biri Göyçaydan çıxsa, Ucardan çıxsa, Əlbaramdan, Şirvandan çıxsa, Gədəbəydən çıxsa, Qazaxdan çıxsa, sizə belə gəlməsin. Azərbaycanın məxsus olan sənəti o təbii ki, deməlidir. Və elə də oldu. Şükür Allah, bugün Respublikamızın nə qədər rayonlarda meyxana deyənlər. Elədir. Əsas sözün ağırlığı çəksin. Bəli, bəli. Allah hamısını canı sağ eləsin. Hə, belənsi, yəni bizim elə ki, rəhmətli Məşəd baba ilə də bir müddət yol, dünyasını dəyişənə qədər münasibətimiz oldu. Şair kimi, dost kimi, yoldaş kimi birimizə gəldik, getdik. Sonra mən buralarda biraz az oldum. Çıxdım, getdim biraz müəyyən səbəblərə görə. Rusiyada da çox oldum. Yəni müəyyən səbəb deyəndə çox adam fikirləşir ki, görəm burada nə müəyyən səbəb nə var. Sadəcə olaraq ürəyim istədi, getdim. Gördüm Respublikada meyxana deyən çoxda çıxdım, getdim. Qürbət eldə təmsil eləmək üçün. Sən burada çörəyi qazan, mən gedirəm orada qazanmağa. Halal xoşunuz olsun. Faiq demək, hələ onda atam sağ idi, Məşəd baba. Allah qəni rəhmət eləsin. Bura gəlmişdi Məşəd baba. Ona Mirzəlal lap uşaq idi. Mirzəlal da yanında gəlmişdi. Atam onun meyxanasına çox böyük. Oo, mən uşaq idim. Məşəd baba meyxana dedim, biz meyxana demirdik. Şamil rəhmətli onun bir nömrəli vurğunu idi. Məşəd baba zəng edirdi, məsələn, Allah rəhmət eləsin, zəng edirdi ev telefonuna ki, Məşəd, bu günləri, məsələn, Lənkəranda toyda olacaq. Ata rayonundan Şirvan, Əlbaramda yaşırdıq da. Gedirdi Lənkəranda toya. Elə rəhmətli İsmail, Salyanlı İsmail, onun toyunda elə ata, indi də həmin videolar kadra düşüb. Bəli, bəli. Bu gecə burada qiyamətim var. Var, mənim Səlyanda Bülbül Şadlıq evində. Bəli, bəli. Balıq bazarında Bülbül Şadlıq evində olub. Bu gecə burada qiyamətim var mənim, səhərə qədər dəvətim var mənim. Onda papam da Allah qəni-qəni rəhmət etsin, atın oradadır. Yəni o köhnələri xatırlayan 3-5 adam var, onların da biri mənim. Allah köməyimiz olsun cümləmizə. Sən mənim xatirələrlə dolu bir adamsan, meyxana deməyindən bir başqa. Bu günləri çox danışdıracağım səni. İsmaillə dediyim meyxanalarda nəsə yadıma gəlir? İsmaillə dediyim meyxanalardan neçə yadıma gəlmir ki. O qədər, elə bəyək birinin elə o balaca qardaş oğlu var idi burada. Ona dedim, incəsənətdə meyxana gedir. Gələ deyilən, meyxana deyənlərin hamısını salamlayıram, taadlarını deməyəcəm kimlərdir. Piyanin otağı var idi, Köhnə Malakan bağın yanında İncəsənət Universitetində yığılırdıq ora. Şairlərimiz biraz fasilə versin. Onda rəhmətli İsmail Qəşəbidə, onda satirik gülməli söz hər adam deyə bilmirdi. İndi şeyim. Çünki heç o vaxt mütaliə də yox idi. İndi maşallah cavanların çoxsu birini qoyub birinə gətirən mütaliə edirlər. Bəhərləri, nə bilim, ondan sonra vəzinləri, hecaları, detalları ilə bilirlər. Allah canları sağ eləsin. Bəli, elm Çində də olsa dalıcan getməlisin. Kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellem. Allah cümlə müsəlmanları qorusun. İndi o vaxt yox idi elə bir şeylər. Həm də gələ elmin ola ki, sözü biləsən, toplum çox ola ki, nəyəsə satirə də düzüb qoşa biləsən. Rəhmətli İsmail qayıtdı ki, sənin işin qalıb biraz şuluqda, babon da o vaxt işləyib neft adlanan buruqda, sən öləsən Komsomolska kuruqda, məclisi Əmircan Bülbülə versin. Kimə demişdi buna? O, nəysə orada meyxana deyənlər, o vaxt rəhmətli Aydın olub orada, Rüqar Əbdülov olub orada, mən olmuşam orada. Sonra bir neçə meyxana deyən, yəni incəsənətdə oxuyan uşaqlar da olub, orada oxumayanlar da olub, amma yadımda qalan bunlardır. Onda elə güldülər, həqiqətən də meyxanaya fasilə verirlər ki, yaxşısın İsmail dedi. İsmaillə ümumiyyətcə çox danışmaq olar, bəlkə də 1000 seriyə kino çəkərsiniz, mən İsmaillə danışsam. Sadəcə olaraq bura mən meyxana üçün gəlmişəm. İnşallah bir gün İsmail üçün veriliş olur, onda mən səmimi
Demək sizi də tanıyan, mən də belə həyatdan da tanıdığım, sağ olsun, bütün qonaqlarda da çalışdığı qədər suallar yazır, maraqlı suallar yazır. Demək, Ramin də adı, Kərbəlayı Ramin. Yazıb salam Mübariz bəy, qonağınızı da salamlayıram. Bizim Faiqlə ilk tanışdığımız Allah kömək olsun. 90'ların sonu və ya 2000-ci illərə təsadüf edir. Bir gün axşam qapımıza Fuad adında bir nəfər gəldi. Biləcərdə güləşçi Funtik kimi tanınırdı həmin Fuad. Mənə dedi ki, Biləcəri kənd tərəfdə mağar toyu var. Bir nəfər Faiq adlı şəxs tək meyxana deyir. Gəl tez gedək, sən də onunla meyxana deyir. Düzü o vaxta qədər heç eşitməmişdim Faiq barədə, nə başınıza ağırdım. Getdim həmin toya, Faiqlə yaxşı meydan yaratdıq. Əla meyxana dedik. O özü də dedi ki, nə yaxşı gəldin, tək heç getmirdi meyxana. Sualım budur. Faiqə həmin toyda yığılan şabaşı mənimlə niyə görə bölmədi? Təbii ki, bu zarafatdır. Biraz uzun oldu şərhim. Haqqınıza halal edin. Sualımı növbəti şərhdə yazacağam. Və növbəti şərhdə yazıb ki, Faiq qardaşım, Şuşa adı sənin üçün ilhamdır, yoxsa məsuliyyət? Doğma Şuşamız 30 il işğal altında olduğu üçün Şuşa ləqəbini daşımaq sənin üçün çətin olmayıb ki, verilişinizə uğurlar arzu edirəm. Hörmətlə Kərbəlayı Ramin. Kərbəlayı Ramin salam deyirəm, onun qadasını alaram. Allah kömək olsun. Sual onda Biləcərdən başlayaq da. Buyur. Funtikə Allah qəni-qəni rəhmət eləsin. Fuad. Bizim dostumuz olub, yaxşı güləşçi olub. Elə səhv deyirəmsə, səhv deyiləm. O yox, Vüqar rəhmətli Kərbəlaydan böyük olub o. Bunlar Biləcərdə Lokomotiv güləş idman zalı var. Orada puxtələşmiş güləşçilərdir. Funtik dostumuz olub, nəsə Allah rəhmət eləsin. Allah günahlarını bağışlasın. Biləcərdə o meyxana demək, kənddə meyxana demək, detalları ilə yadımda deyil. O ki qaldı, demək, mən də ümumiyyətlə meyxana demək, yəni bütün meyxana deyənlər bunu bilir, bilməyən, deməyənlər də bilsin. Mən də meyxana demək çox şirin alınır. Yəni mən bilsən də rəqibi özündən çıxardan meyxana deyən deyiləm, nə də etkadan kənara çıxan meyxana deyən deyiləm, amma satira nə qədər deyirsən, yəni mən ümumiyyətlə, mənlə meyxana deyən, o qarşılıqlı meyxana deyən məndən zövq almağı bacarır. Qaldı ki, şabaş söhbətinə, yağın o vaxt şabaşın hamısını sənə vermişəm. Mən heç o vaxtı, bu vaxtı şabaşa əl vurmuram. Heç mənlik də olmur. Onu orada ədalətli kim varsa onun ixtiyarına buraxam. Təbii ki, hərdən olur, kimsə orada yaşda məndən balaz olur, deyirlər, ağsaqqal özünü Riqlovka verir, bu başqa şeydir. Ona görə şabaşı o vaxtı mən götürsəydim, indi bura bəlkə də bir bahalı bir avtomobillə gələrdim. Taksi ilə gəlməzdim, məmməz qardaşım. Öpürəm, bağırma basıram. Növbəti sualı odur. Zarabat elədiyivə görə səni çox gənə öpürəm, bağırma basıram. Raminin növbəti sualı, Şuşa adı sənin üçün ilhamdır, yoxsa məsuliyyət? Şuşa həm ilhamdır, həm məsuliyyət. Niyə görə? Bütün incə sənətlə məşğul olan xanəndəsi, musiqisi, meyxanası, şairi, hətta Şuşamızın 16 yaşında müştehidi olub, Mir Məhəmməd ağa müştehidzadə olub. Şuşada, yəni orasına qədər vurğulayıram ki, onlar hamısı o dağlardan, o meşələrdən, o təbiətdən ilham alıb. Mən də ilham alırdan alıb meyxana demişəm və deyirəm də. Təbii ki, həm ilhamdır, həm də məsuliyyət. Belə də ki, Şuşa olmasın, başqa rayon olsun. Vətənindirsə, qeyrətin çəkməlisən, məsuliyyətli olmalısan. Elədir. Bəli, Şuşa mənim başımın tacıdır, papağımdır. Şuşaya da canım qurban, dövlətimə də canım qurban, Azərbaycana da canım qurban. Elə həm ilhamdır, həm də ki, məsuliyyətli başıva dönərəm sən. Öpürəm, məni belə ciddi suallarla narahat elədiyivə görə sənin qadan alaram. Qaranlıq qalan yerlərdən hər kəsə salamlar. Elgün Rüstəmzadə adlı başqa bir izləyici yazıb ki, salam hər kəsə, Faiq bəyi və izləyicilərimizi Sumqayıtdan salamlayırıq. Allah kömək olsun. Sualım belədir. Meyxanada ustadlıq rəqibi susturmaqdır, yoxsa onu daha yaxşı deməyə məcbur etmək? Çox maraqlı suallar çıxır qabağıma. Meyxanada ustadlıq rəqibi susturmaq və ya onu yaxşı dedizdirməyə məcbur etmək. Mən elə başa düşürəm ki, susturmaq. Niyə görə? Çünki meyxanada da çıxırsan təkbətək gücünü göstərirsən. Adi
ringdə də çıxırsan, tatami arxasında öz gücünü göstərirsən, hansı idman sahəsi olub, fərqi yox. Çalışırsan ki, rəqibi tez qalib gəlib, tez məğlub eləyəsən. Yəni, döyüşdə sözlə döyüşürsənsə, yəni fərqi yoxdur. Gərək qılıçla döyüşəsən, gərək avtomatla döyüşəsən. Qarşındakı rəqibi tez məğlub eləmək sənin ustalığındır, sənin fərasətindir. Da ona mən şans yaradıram ki, o döyüşsün məndən, fürsət verirəm ki, məni məhv eləsin. O ustalıq deyil, o təcrübəsizlikdir. Yaxşı, Faiq, bəs bu mütəmadi bir yerdə bir adamla bir günün və yaxud da 2-3 gündən bir eyni adamla səhnə bölüşürsənsə, onu kəsib atmaq nə dərəcədə düzgündür? Son gücü ilə onu yenməyə çalış. Başa düşdüm. Yəni, mən meyxana deyəndə heç vaxt çalışmıram ki, onu üstələyəm. Çalışına bərabər meyxana geçsin. Onun üçün fikrini oxuyandan sonra, onun deyilişindən sonra ki, bunun fikri mənə qarşı nədir? Bəli, mənim əgər həqiqətən söz ustasıyamsa, gücüm çatarsa, sözlə onu susturaram. Ondan da zövq alaram və alıram da. O necə ki, məni bağlayanda, yəni onu bağlamaq deyirlər, bəsində bağlamaq bizə nətərdir? Mən yeganə bağlamağı Məşəd babanın toyunda gördüm. Namiq Mənan. Bəli, 5-10 dəqiqə deyən sonra gedərsən, Məşəd baba qafiyə tutub. Allah qəni-qəni rəhmət eləsin. Bəli, orada Məşəd baba elə bir dənə söz vurğu dedik, işlətdi ki, Əbdülov Vüqar mikrofonu qoydu yerə, dedi, sağ ol baba, Allah sən var eləsin. Dedi, ay cəmaat, bundan sonra nə deyirsiniz? Mən gördüm ki, bəli, o sözün çərçivəsində sən ondan artıq ona işə deyə bilməzsən, desən ondan ucuz olacaq. Etikadan kələməsi yoxdursa... Yox, elə yüngülvari satirikə, etikaya, yəni bir-biraz zarafata uyğunluğu var. Yəni o da efir söhbəti deyil. Başa üstünə, indi durum deyəm, tam da əstağfurullah, ləntaranı və falan deyim. Yox, sadəcə olaraq mən onu öz ədəb mərkanıma uyğun olaraq belə efirdə deməyə yaraşdırmıram. Bəlkə də çayxanada olsaydı, Avstanovkada soruşsaydım, cavab verərdim. Yəni, Əbdülovun o cürünə istedadlı meyxana deyən, o cürünə canavar sənətkarın Allah var eləsin. Bu yaxında gördüm. Mən onunla salamlayıram. Baxma ki, 5 ildən, 3 ildən biri görüşürük. Vüqar Əbdülov kimi sənətdə canım. Vüqar Əbdülov yeganə meyxana deyəndi ki, o istədiyi vaxt onu dövlət rəhbərimiz, mədəniyyət naziri qoya bilər. Çünki onun əlində diplomu var. O savadlı bir kadrdır. Onun əl yazmalarını keçirəm. Yəni o insan kimi insandır, dost kimi dostdur, sənətkar kimi sənətkardır. Mən baxma ki, onunla illərlə görüşmürəm, o Məşdağalı, mən Şuşalı. Amma insan yeri haqqım deyə, düzünü deyə. Bəli, mən o insandan çox razıyam. Çox deyəndə ki, yəni özümə qədər, öz gücüm çatana qədər razıyam. Bəlkə başqasına razı deyə bilmirəm, Vüqar Əbdülov, onda o sənətkarlığını gördüm. Hətta Vüqar Əbdülov ona başqa sözlər də deyə bilərdi. Onda ucuz çıxırdı, başa düşürsən. Onda Vüqar Əbdülov qoydu. Sağ ol, Allah məşədi sənə var eləsin. Kimi həmişə sahib. Bəli. Onu da gördüm. Mən ondan sonra dərk elədim ki, onda da mənim cavam təzə-təzə deyən vaxtlarım idi. Onda gördüm ki, haçansa, kimsə güclü söz desə, əgər qürurum paxıllıq eləmirəmsə, əgər onu həqiqətində səmimi qəbul eləmirəmsə, durub onun alnından öpərəm, toyda alnından öpmürəm, əlini çıxaran deyirəm, sağ ol, sən burada yaxşı dedin. O şey mənim də başıma gəlib. Bircə dəfə, mən elə bir kuplet demişəm, yəni elə bir sətir demişəm, orada saxlayırlar meyxananı. Köynə bir qafiyə olub. Sən niyə insan, nə üçün müsəlman olmaq istəmirsən? Bunun ardası bir balaca, bir yasamaldan sahib qardaşımız var, ona demişəm. Sən niyə insan olmaq? O vaxt olub orada Degəlsin iştirakçısı Etibar Müşfiqavatdır. Məşdağadan Xalid, Kərbəlayı Xalid var, Qəzəlxan. Buradan salamlayıram, öpürəm, bağrıma basıram Kərbəlayı. Elnur Müşfiqavatda olub. Bizim tanınmış deputatımız var, Sabir Rüstəmxanlı müəllimin, buradan onu da salamlayıram. Yardımlı cəmaatına da salam göndərəm, Allah canlarını sağ eləsin. Onun bacısı oğlu Elnur var. Bir vaxtı bir yerdə meyxana demiş yalnız. Ruslan olub, mən olmuşam onu bir yerdə. Günlərin bir gün bir məclisdə, Əcəmidə Urud restoranı var, dostumuz var, Qafur, onun restoranıdır. 20 ilin söhbətini edirəm. Yaxşı da qar yağıb. Orada bir məclisdə meyxana deyir. Açığı bunlar deyir, mən elə oturmuşam, cəmaatla sırasında bir yerdə getmişik. İndi mən də qalxacam. O vaxt biraz yeyib içməyə meyilli idim, gəlində səmimi etiraf edəyək. Dedim, siz çıxım təzə başlayın, mən də gəlirəm. Sən niyə yerdən qalxı verildi ki, sən niyə insan olmaq istəmirsən, niyə üçün müsəlman olmaq istəmirsən? Orada bir meyxanada bir dənə durdum ayağa, söz beynimə gəldi, durdum, dedim ki, qiyamət, can qurtarmaq olmuyor Əzraildən, qiyamətdə kimdir sən aildən? Sən nəyin artıqdır İsmaildən, Allaha qurban olmaq istəmirsən? İsmail Peyğəmbərimiz Allaha qurban verilib də, yəni bilirsən. Orada meyxana deyəndə avtomatik meyxananı saxladılar. Ki, sağ ol şair, Allah kömək olsun, bunu dedim, yaxşı dedim.
Mən onda bildim ki, bəli, söz möhür vurulanda belə vurulur, dayanmalıdır. Ta durum rəhmətli Məşəd baba mənim yanımda olub, sual verirlər ki, Məşəd, hansı meyxana deyəndən çəkinirsən? Deyib, zəif meyxana deyəndən. Deyib, niyə? Deyib, güclü meyxana deyənə bir kəlmə deyəsən, başa düşəcək. Zəifi səhərə qədər edir, xeyri yoxdur. Başa düşəsi deyil. Allah qəni rəhmət eləsin. Yəni, görüm sözün hökmü, başa düşsən. O, müəyyən qədər dartıb vaxt uzadırlar. O, sənətlərdə, o nəyinsə marağınadır, bəlkə də özlərinin elə meyxana demək həvəsləri var, ona görə də. Amma əslində meyxana o cür yaxşı sözlərdən sonra, məsələn, dayanmalıdır. İndi onu da məclisin meyxananın əvvəlində biraz alınsa, biraz yaxşısında da ki, Tyson çıxır, ikinci raundda vurur, uzadır, cəmaata xoş gəlmir. Deyir, bunu bir baxmağa gəlmişik, bir 8-9 raund vurur işte, heç olmasa. Amma meyxanada biraz gərək bu köklü, yaxşı, hökümlü sözləri axıra saxlasın, axırda desən yaxşı. Bu da baxır alınmağına. Elədir. Bir də görsən, rəqibin elə söz deyirsə, məcbursan ona möhürlə cavab verəsən. Hələ də maşallah bugünkü gündə cəmiyyətimizdə, Azərbaycanda yaxşı elə möhürlü sözünün qüdrəti olan yaxşı istedadlı meyxana deyənlər var. Adların bir-bir sadalamıram, hamısına salam deyirəm. Gənc nəsilli çoxsu, öpürəm, bağırma basıram hamısı. Bax, belə mənim əziz qardaşım. Mən elə bildim, Məşəd babanın toyunda, rəhmətliyin toyunda hansı dəyişmə deyirsən, o Namiq ki, Məşədin özünü dəvət edir meydana, gəlin deyək meyxana barəsində. Elədim, Namiqə dediyi sözdən danışacaqsın. Yo. 5-10 dəqiqə deyən sonra gedərsən, belə bir qafiyası var. Yəni, mən heç bir meyxana deyəni bir-birindən fərqli bilmirəm. Mənim üçün doğma olan hamısı o. Namiq də bizim canımız, ciyərimizdir. Rəhmətli Məşəd baba da bizim canımız, ciyərimiz olub. Əbdülov da canımız, ciyərimiz. Yəni, sənət yoldaşları yox. Yəni, səmimiz göz qabağında olan, səhnədə olan söhbətdən gedir. Ondakı Allah canlarını sağ eləsin. Yəni, meyxananın elə etik qaydalarını qoruyanlardan biri indi pis gəlməsin ki, mən nə bilim, bədiyə demədim, meyxana dedim, elə ikisi də mənim sənətimdir. Elə bir ki, bu mənim üçün bu bədiyə meyxanı insanla adamın fərqi olan kimi bir şey. Namiq mənanı salamlayıram, onun da böyük etika, estetika qaydasında, formasında, meyxananın formalaşmasında rolu, əziyyəti böyükdür. Yəni, olub, o epizodda, yəni, yadda qalan xatirələr, hə, sözün hökmü ilə söz dayanır. Vəssalam, Allah köməyin olsun. Mən Peyğəmbər deyirəm, imam deyirəm ki, onunla yadda güc söz çıxardım. Söz bilirəmsə, deyirəm. Yox, tapa bilmirəmsə, artıq vaxt aparmağa ehtiyac yoxdur. Zəifliyi boynu al. Nə olur ki, etiraf edirsən ki, mən zəifimdir. 2 nəfər qalib ola bilməz. Bir qına, türklər demişlər, 2 qılın sığmaz. Ona görə də qında bir qılın olmaz. Öz məsələmiz var. Bəli, bəli, öz məsələmiz. Bu da bizim öz məsəlemizdir. Başıma dönərəm sən. İndi kimlərsə çəkib öyrənir, öz məsələlərimiz hansı. Bax, belə əziz qardaşım, Allah dünyasını dəyişənlərə qəni rəhmət eləsin, yerdə qalanlara can sağlığı, ömür, Allah nə eləyirsə, pis barədə gezindən eləsin inşallah, başınıza dönərəm. Çox sağ ol. Elxan adlı başqa bir izləyici yazıb ki, salam olsun Mübariz və Faiq qardaşıma. Sual yox, maraqlı olardı Faiq qardaşım Qobulu Mehmanla olan sərgüzəştlərindən danışsın. Minnətdaram hər ikinizə. Allah kömək olsun, Allah canı salamat eləsin, Allah Qobulu Mehmana da rəhmət eləsin. Amin. Mən Qobulu Mehmanla sərgüzəştlərindən danışsam, gəlir onda bizi dövlət cəzalandırar. Ona görə də Mehmana bir də Allah qəni rəhmət eləsin. Təbii bir zarafatdır. Mehmanla yoldaşlığım demək olar ki, meyxana deyənlər ən çox mənlə olub. Tam da olmasa, indi birinci olmasa, ikinci olarım. Mehmanla Gəncədə, hətta poyuzda, Qatarda belə deyək də, Mehman pravarnik işləyirdi. Çox Biləcərdən keçəndə məzən gəliyir, düşmüşəm, minmişəm, poyuzda getmişik, böyük kəsik, nə bilim, Qazaq, Ağstafa, meyxana deyə getmişik, yeyib içəcə gəlmişik. Cavanlıq eləmişik, bu yollarda əl-ələ verib, nə bilim, bu biraz yoldaşlığımız olub. Mehmanla yadda qalan çox şey var, burası. Mehmandan başlasam, gərək şəhərə qədər oturam burada. Ona görə də sağ olsun gələn mehman kimi ustadı, mehman kimi insanı xatırlatdı. Mən də ona Allah qəni rəhmət eləsin deyirəm. Elə onunla göndərən, sualı yazan qardaşımıza da Allah can sağlığı versin. Ki, elə mehman kimi şairi yada saldı. Xəyal Həsən adlı başqa bir səhifədən yazıblar ki, salamlayıram ilk öncə Mübariz bəy sizi və qədimi meyxana deyənlərdən olan indiki hər cavanın tanımadığı şair Faiq Şuşalına. Mənim bir sualım olacaq. Yəqin ki, bu sualın sizin verilişinizdə də Faiq qardaşımız tərəfindən cavablanacaq. Mən Faiqin adını çox eşitmişəm. Bilirəm, o əvvəl Biləcərdə yaşayıb, orada ömür sürüb uzun bir müddət. Allah Kərbəlayı Vüqara
rəhmət eləsin. Dəqiqləşdirmək üçün bir sual verirəm. Biz xiridarlarda böyük maraq doğurur bu sual. Sualım belədir. Rəhmətli Vüqar Biləcəri ilk dəfə meyxananı Faiqin yanında deyib cavan vaxtlarında. Daha dolğun bir sualım belədir ki, Faiq Şalının Vüqar Biləcəri ilə münasibəti necə olub? Ona sənət yolunda dəstəyi hansı səviyyədə olub? Əvvəlcədən çox təşəkkür edirəm. Sağ olsun o qardaşımız, Xəyal qardaşım, hər kimsə Allah kömək olsun. Mən rəhmətli Vüqarın cavan vaxtında yox, mən Vüqarın uşaq vaxtında mənim yanımda. Yadına gəlir. Bəli, Vüqar 98, 99, 2000-dən əvvəl deyirəm, 2000-i demirəm, güləşə gedirdi. Faiq sözü kəsirəm. Biz Oktayın yanında, biz Oktayla qonşu olmuşuq. Biz Oktayın yanında, mikrorayonda, biz Oktayın yanında meyxanaya qulaq asanda ki, Vüqar hələ qıvrım saçlarının cavan vaxtlarında ora gələndə siz artıq bir-birinizdən tanışırdınız. Vüqar o vaxtı məclisə gedirdi. Vüqar müstəqil meyxana deyirdi və Vüqar müstəqil məclisə gedirdi. Vüqar Oktayın yanında gələndə yenə də Oktayı da salamlayıram. Allah canı sağ eləsin, əzizimizdir. Oktayın yanına gələndə hazır gəlmişdi. Vüqar hazır meyxana deyirdi. Vüqar təməli necə qoyulub? Biləcərdə bizim oturduğumuz bir çayxana var. İndi durub yalandan nəsə deyə bilmərəm. Mədəniyyət evi bir klubuydu. Dövlət bizə belə qayğı göstərdi. Yox, o vaxt bir çayxanaydı, oturmuşduq, otururdu pastanı. Mən yığırdım hamını ora. Yəni bunu mən belə çıxmaz, demək təkəbbürü çıxmasın. Biləcərdə bunun canlı şahidləri var. Yaxşı insanlar, yaxşı dostlar var. Bugünkü hamı da tanıyır. O bayaqki hətta o rəhmətli bir sualda Funtik adı çəkildi. O kişinin o çayxanasının da, həmən o çayxananın da bir tərəfi bu kişiyə bağlı idi. Bunlar üç dost idilər. Buradan salam verirəm. Biləcərdən Fuad. Bəli, Telman qardaşımız var Biləcərdə, Ağsaqqal, Teti deyirlər. Bir də Güləşçi Rəşad. Salamlayıram ki, də bizim əzizimizdir, canımız deyərdir. Onların bir çayxanası olub, onların çayxanası olub, çox adamın çayxanası olmayıb. Biləcərdən o taydan bu taya deyilən bir körpü var. Bir 300 metrlik körpü var. 250 metrlik. O körpünün bir başından gəlib düşürsən, Vüqargil tərəfə 41-45-in abidəsi var. Orada çayxana var idi, parkın içində. Demək olar ki, o çayxananın, o kabinetin biri mənə, xüsusi mənə verilmiş. Hasan Ürənisi, meyxana, gənc meyxana deyənləri. Heç onda mən dəqiqəsindən çıxmamışdım. Gəl burada yığ, Vüqar da güləşə gedirdi. Deyim də sən 13 yaşı var idi, 14 yaşı var idi, Babelənçik. Gəlirdi, meyxananı kesib, bizim bölümümüzə gedib, çıxma səsindən çərdə meyxanı zəndəsi qapını açırdı. Mən də gəlib baxa bilərəm, gəlirdi. İnan Allaha mən dəfələrlə stolumu vermişəm onu. Yəni Vüqar gələcəkdə bu kim olacağını hardan bilirdim. Yəni mənim özü tərbiyəmdədir. Yəni içəri kim də girsə, kiçik də, böyük də birinci stolumu mən verirəm ona. Mən onu nə göstərsəm, o da 10 dəqiqədən sonra onu mənə göstərəsidir. Kim nə eləyir, özünü eləyir. Yəni bu məsəl var. Vüqar güləşə gedirdi, atasından da qorxurdu. Buradan da yenə deyirəm, yeri gəlmişdir, Zakir əmiyyət, soxul, soğul, salam, dua deyirəm. Bəli, canlı kalifə idi, canlı şahiddir, canlı insandır ki, o kişi bir dəqiqə, o bilir ki, mən dediklərim hamısı doğrudur. İnşallah veriliş də qabağına çıxar. Zakir kişini salamlayıram, bağırma basıram. İnşallah, hətta buradan belə bir söz verirəm ki, mən inşallah bu gün səhər Şuşaya köçsəm, Zakir əmini özüm öz əlimdən Şuşaya qonaq aparacam. Geçsin bizim dağlarda, bizim eldə, obada biraz havasını dəyişsin. Onun qadasını alaram. Vüqar güləşə gedirdi, deyə də atam bilər məni incədər, döyər, qoymur, beləli güləşə gedirdi. Buradan səhv deyirəmsə, o müəllimin adı Müşfiq müəllim olub. Mürsəl müəllim olub, Müşfiq müəllim olub. Vüqar yaxşı güləşçi idi. Deyirdi, 10 kuplet biz deyəndə Vüqar birini deyirdi. O vaxtdan biz elə şübhələnmişdik ki, bu uşağın istedadı, qabarıq istedadı var. Yəni inşallah bu fantan vuracaq. And ol Allah'a, olanı deyirəm. Elə də oldu. Bizlə güləşə gedə-gedə mütəmadi həm bizlə məşğul oldu, həm meyxana dedi, həm güləşçilər məşğul oldu, həm Seyid Əzimlə məşğul oldu, həm Füzuli ilə bunu da gör. Allah Taala nətər istedad verirsə, hamısını bir yerdə cəmləşdirə bilirdi. Adam var dediyimiz bir əldəki qarpız tutmaq olmaz. Amma Vüqar rəhməti tuturdu. Güləşə də gedirdi, meyxana da deyirdi, kitab da oxuyurdu. Amma axırda bu sahəni seçdi də, yəni ki, qəni Allah rəhmət eləsin, günahlarını bağışlasın. Vüqar Oktayın yanına gedəndə, Vüqar lisənsidə çıxıb digəsinə. Vüqar 20 yanvarda Azərsu ilə üzbəyiz yeraltı keçiddə 2004-də çıxıb. O illərdə Vüqar dəqiqəsinə çıxanda Vüqar yeraltı ki Azərsu ilə üzbəyiz yeraltı keçiddə ticarət mərkəzi var idi. 20 yanvar metrosunda 700 metro. Vüqarın ilk dəfə dəqiqəsinə kostyumun orada mənlə Vüqar gedib alıb. Çünki orada dostlarımız var, tanışlarımız var. O kostyum satırlar yeraltı keçiddə ticarət mərkəzində. Aparmışam kostyumunu da almışam ondan sonra. O səhnəyə çıxır, efirə çıxır, ekrana çıxır, nə lazımdır ki eləmişik. Hətta ondan qabaq həsələ Oktayın yanına gəlib getməmişlər, indiyə qədər yadındadır. Vüqarı mən rəhmətli, Vüqarı səhv deyirəmsə, Daxili İşlər Nazirinin Kadrlar Şöbəsinin
generalı Əskər Ələkbərov var idi. General polkovnik Əskər Ələkbərov. General leytenant. Onun şoförü vardı Gündüz müəllim. Buradan da salam verirəm. İndi xatırlaya bilməz məni. İlk dəfə Vüqarı onun oğlu, generalın oğlu, şoförü Gündüz müəllimin oğlu Türkiyədə karatedən birinci yerə çıxmışdı. Bakıda qonaqlıq verildi. Elə oldu ki, tanışdıqla biz də ora dəvət olduq. Yəni mən. Mənlə də bərabər dillə bir meyxanadan gəldim Vüqarı Biləcərdən. O çayxana vardı ki, harada oturub hastayənin meyxana deyirlər. Onlar harada meyxana deyirlər, çayxananın yəsində mən icazə alırdım. Çünki mən axsaqqaları böyük adam idim. Yəni yaşım çox idi bunlara baxanda. Dedim Vüqar dur gedək. Vüqar gəldi həmən günü yaxşı da indi xatirədir deyirik. Kaş elə o dünya malı gedəydi, Vüqar sağ qalaydı. Yəni yaxşı da o payını vaxtı yaxşı pulsuz getdi, qəsrimize daldı elədi. Vüqar Oqtayın yanında gəndə hazır gəlmişdi. Müəyyən baza var idi. O qalan da nə əziyyət çəkibsə Oqtay olsun, mən bilirəm ki, Oqtay ona halallığını da verib, Vüqar da ondan halallığını da alıb. Oqtayın təki Vüqar üstündə əziyyət olmuyor. Oqtayın elə bütün meyxana deyənlər üstündə bölgə əziyyəti var. İstəyir yoldaş baxımından, istəyir sənətkarlıq baxımından, istəyir nəvinə baxımından. Mənlə də arası çox yaxşıdır. Hətta buradan onu vurğulayım ki, o vaxtı ona canavar balasını mən təşkil eləmişdik. 15 il bundan qabaq. Başına problemi sən asın. Mən problem asmışam. Balqonda saxlayıb, nə olar, saxlayıb da onu da Allah yaradım. Qidalandırırdı da. Salamlayıram buradan. Vüqar ilk dəfə, Vüqarın hətta bugünkü gündə güləşə gedən dostları var. Biləcəkdə Ceyhun qardaşımız var. Bir qardaşı boksyordu, bir qardaşı o vaxt onlar da meyxana deyirdilər. Bir yerdə yığılıb, Biləcəkdə yaxşı meyxana deyən uşaqlar olub. Əfran olub, Bayram olub, indi Bayram var, Ceyhun olub. Əli olub, Həci, Əfran Şamaxılı balası yaxşı meyxana, Cabit var, Elnur olub. Bu uşaqlar var. Bunlar meyxana deyəndə heç bir məktəb, bir dənə Əhmədi də məktəb var idi. Çünki Biləcərdə də o səviyyəm, şükür Allah'ın da bölünüm, mən nə qədər Biləcərdə qalmışam. 3-4 meyxana deyəni Biləcərə gətizdirməmişəm. Yəni o olub rəhmətli Kərim, Allah qəni-qəni rəhmət eləsin. Təsadüfi Vankomatda görüşmüşük, onda qulluğunda durmuşam. Ağa Mirzə gəlməyib, görməmişəm, yəni yalandan deyəmirəm. Bir də Ağa Səlim rəhmətli. Qalan o nə qədər meyxana deyəndə bu, Vüqar Əbdülov da yox, gəlməyib Biləcərə. Mehman başda olmaqla Eyşan Xəzər, Akşin, Fatih, Vahid, Qədim, Namiq, Qaraçuxuru, Oqtay, Aydın, bizim Ələkbər oturub durduğumuz dostlar. İndi dünyasını dəyişənlərin, yenə deyirəm, rəhmət, yerdə qalanlar, can sağlığı gəlirlər mənim yanımda. Yəni Məşəd Baba dəfələrlə gəlirdi. Yəni o məhbusluq həyatından çıxandan sonra mənlə dostluq elə oturub dururdu. Gəlirdi Biləcərdə dəfələrlə meyxana deyənləri yığmışam başında, cavanlar ondan bəhrələniblər. Meyxana demişik, bir dəfə yox, bir neçə dəfə olub. İndi uşaqların çoxsu meyxana deyən yoxdur, bir dənə Bayram qalıb, bir də mənəm. Nə bilim, Babelənçik. Yəni Vüqar güləşə gedirdi, sərbəst güləşirdi. Vüqar hər dəfə getdikcə, zala getdikcə 5 dəqiqə, 3 dəqiqə bizə vaxt ayırırdı, gəlirdi bizlə məşğul olurdu. Vüqar yanında demək istəyirəm ki... Faiq, bir sual vermək istəyirəm, tam səmimi. Əslində verilişin cəmi bir dənə sualı var, ən nəvi sualı var. Sadəcə, bura sanki meyxana məclisində elə bir səhnədir. Bu artıq səhv eləmirəmsə 49-cu verilişimizdir. Mən burada öncə bir harca 3-4 veriliş mərhumlara aid olub. Ən azı 44 meyxanaçından mən burada üz-üzə söhbət eləmişəm. Həyatdaş söhbət eləməyimi, yoldaşlarıma hamısını qoyuram kənara. Necə ki, səhnədə Vüqar Rəşad deyib alqış qazanmaq istəyənlər var, o şeyi mən burada da görmüşəm. Mən sadəcə cavanlara o sualı vermək istəməmişəm. Çünki elə adam var ki, verilişdə belə onun adından xal tutmaq istəyən var. Amma sən Faiqin mən bilirəm ki, həqiqətən Vüqara dəstək olub, eyni Biləcərdə yaşamışsınız. Üzümüz sənə tutub, sənin timsalında bütün Vüqar adına xal qazanmaq istəyən və həqiqətən də zəhmət olanların hamısına sual verirəm. Vüqarı bu qədər istəyirdiniz, niyə qoruya bilmədiniz? Amma yaxşı sual verdin. Bunu rəhmətliyin ölümündən bir neçə ay qabaq Neon Şadlıq evində çıxmışıq. Ona Baləlidə o məclisdə olub, Rəşadın Allah qapısında olsun, o da olub. Mirfərid olub, mən olmuşam, Kamuran Göyçaylı olub, bir neçə meyxana deyən olub. Meyxanadan sonra oturmuşuq rəhmətli Vüqarın Range Rover'ində. Bəli. Mən də Rusiyadan zaten gelib gəlirdim. Hər dəfə Kərbəlayı Vüqar, qobunda deyib bilsinlər. O başqa kimsəsizlərə, qayğısızlara, şikəstlərə elədiyi jestlər ki var, o hörmətlər ki var. Mənim şükür Allaha, əlim də var, ayağım da var. Hər dəfə məni görəndə mənim oğlum adı Əl Hüseyndir. Allah hamının balasını sağlasın. Efirdə evladımın adını çəkdiyim üçün üzr istəyirəm.
Nəyə görə üzr istəyirəm? Yəni Allah qorusun. biraz o etik qaydalardan uzaq. Yəni ki, amun Allah balasını xoşbəxt eləsin. Hər dəfə məni görəndə bir 50-lik verirdi ki, bunu ver adına qurban olduğuma. Ha deyirdim, bu qartla gəlmişəm, Rusiyada pulum var. Dedi ona da baxmır. Mən 50-yə bunu göndərirəm dəfələrlə. Gecə gəlmişəm 2-də 3-də yatmışam. Səhər bloqu televizorun qabağında 50 manat var. Kim deyir bunu gecə rəhmətli Kərbəlayi Vüqar verdi. O vaxt məclisdən çıxanda otdu Vüqarın maşınında söhbət edirdi. Vüqar meyxanadan sonra dedi, şair. O meyxana YouTube'da var. Bizim aramızda bir nəsə Mirfərid oturub, kim oturub. Çıxdı çölə, söhbət edirdim, Vüqar, mən uzun müddətdir burada olmuram. Sən, yəni, mən kaş əvvəldən sənin yanında olaydım. And ola, bax, bir oğlum Əli Hüseynin canından olsun. Dedim, əvvəldən kaş mən sənin yanında olaydım. Mən sənin, yəni, evə, meyxana, yəni, yoldaşlığın kaş elə mənlə olaydı. Yəni, sən sigaret çəkmiyorsun, sən niyə sigaret çəkdirdin? Məsələn, sigaret çəkirdim. Yəni, Vüqar kimi sağlam adam, imanlı adam, yəni gördüm ki, Vüqarda məsələndə biraz boşluqlar yaranıb. Dedi, nə biləm, valla, şair, meyxana məclisdə gec də çıxıram, tez də çıxıram, yorğun oluram, el olur ki, bir evdəkilərin narahat edim, məcburan qalam, çayxanada da oturaq, deyək, külək səhərasını, belə şeylər mümkün, yəni, qoymuyor düz deyəndə ki, bir dəfə Həcr Əxşəndən sual verdim ki, İsmail nədən dünyasını dəyişdi? Dedi, əcəldən. Heç bir xəstəliyi bəhanə gətirmədi. Yəni, o xəstəliklər insanın ölümlə, insan arasında olan vasitələrdir. Onun tarixini Allah qismətini orada yazıb. Vüqarın da qisməti oradaymış. Doğum tarixi, yəni doğulanlar bu gündə dünyasında orada yazılıb. Mən onun yanında olsaydım da, olmasaydım da, Allah deyir, buyurur ki, Ayətül Kürsü duasını oxuyub evdən çıxan insanı 70 min mələklə mühafizə edərəm. 70 min mələklə də qorsun, o əcələ gələn vaxtda onu heç kim qabağını ola bilməz. Nə mənim yanında mən olum, sən olur, o bursa olsun, baş xeyr, nədir ki? Yəni, baba, Vüqardan, yəni, qədirin sağlığında demək olar ki, bilmədilər. İndi əsrin Füzulisi ona deyilir, o sözlə sağlığında da deyilirdi, amma o yaşaya-yaşaya o Füzuli həyatını yaşasaydı o daha gözəl idi. Qurban olmaq, qismət Allahdandır. Durum nə deyim mən, başqa boş vardı, nərəm sən. Hə, yəni, Vüqarın mənə qarşıda simpati. Mən qafiyələr göndərmişəm Rusiyadan, Vüqar burada meyxana deyib, qafiyə açıb, heç kim deyə bilməyib. Deyə bilməyib deyəndə ki, görürlər çətini çəkilir, özü mənə deyib. Deyib, axı da bunu bu formada demişəm. Deyiblər. Tən də dolmur, durur burada demirəm, açıqlama vermirəm. Olub, dərdləşirdi. Bir dəfə Vüqara bir beyt yazdım ki, Rusiyadan, qoy bunu deyim, maraqlı şeydir. Vüqar, həm qafiyəsi biraz mənə çətindir çəkir. Belə bir şey yazmışam ki, demirəm canana can, mən canımın xatirinə. Öz canımı cananın xatirinə çox istəyirəm. Demirəm canana can, mən canımın xatirinə, deməsəm də deyəcək cananımın xatirinə. Götdüm bunu Vüqar üçün yazdım. Vüqar da altında mənə yazdı ki, can deyir, can deginən, keçməginən can fikirin, elə et dəymə o Dilbər xanımın xatirinə. Elə bir beyt, bir sətir mən yazdım, bir sətir də Vüqar ondan sonra eldə qaldı. Yəni Vüqarla şeiriyyətdə də paylaşırdı, dərddə də paylaşırdı, sevincimi də paylaşırdı. Yəni olub. Mən də Vüqardan çox danışsam biraz köyrək adamım. Ola bilər ağlayaram, o da mənə aciz kimi qələmə almayın ki, mən aciz adamım, yox. Yəni belənçi sən müvəm qardaşım. Allah qəlqən rəhmət eləsin. Hə, dostum bizim biləcəkdən mənim başıma. Bunu əgər imanları sağlamdırsa, bunu Pünhan da təsdiq eləyər, Ruslan da təsdiq eləyər, Orxan da təsdiq eləyər, körpə-körpə uşaqlar idi. Orxanın qara qadrosu biri var idi, gəlirlər Biləcərə, yığılırdı xanımız. Təbii ki, axsaqqallığı mən edirdi. Bizim Biləcərdə başqa bir meyxana dayan olur, sənədi tərgizib, məndən kirvədir, Natiq. Sultanov Natiq, buradan salamlayıram. Hamı onu çox istəyir, o da hamını çox. Sadəcə olaraq gördüm, meyxana bunun sənəti deyildi. Elə şeylərlə qabaqlaşır ki, məcburdur burada dava eləsin, ya məcburdur sussa, bu da buna özünə yaraşdırmırdı, sənətdən uzaqlaşdı. Biz məclisi biz təşkilatçılıq eləyirdik. Ki, burada meyxana deyəndə bir gün otura bilər. Çünki o vaxtı körpə uşaq, 15-16 yaşında uşağın pullardandır. Pul bizdə olurdu. Yəni 5 saniyə, 3 saniyə biz məsələn çayxana şodu biz verirdik. İndi ki, bunlar licb oturaq bir yerdə meyxana deyək. Bunun özü meyxanaya dəstəkdir, bunun özü meyxanaya əziyyətdir. Ki, mən özüm bir yararsız oldum, belə götürərdim. Mən özüm meyxanada yararsız oldum. Amma sadəcə yararlı kadrlar çıxdı. Və ondan da siz səmərəli yararlana bilmədiniz. Müəyyən adamlara dedim, yəni ki, tam şəkildə demirəm. Faiq, bir şey də soruşmaq istəyirəm səndən.
özə görə müəyyən yaşım var, bayaq özüm deyim ki, az qalıb ki, pensiyaya çıxım. Mənim zamanımdan, bugünkü zamandan sən tərəfə baxanda, sənin zamanına baxanda çox şirin meyxana görsənir. Səndən mən tərəfə baxanda meyxana necə görsənir? Vallahi məndən sənə baxanda onu bilirəm ki, elə bir ki, ən ağır imtahanda oturmuşsan, elə bir 5 də akademiyada 5 dənə professorun qabağında imtahan verirsən. Çünki o qədər inkişaf eləyib ki. Bəs şirinlik qalıb? Şirinlik meyxananın, sən nətərdir? Şirin demək, onun təbiətindən asılıdır. Sən nətərdir? İnsanın qəlbi necəsə danışığı da odur. Mən bizə nə qədər şirin desəm, ürəyim xain desə, istəsəməz orada şirinlik itməlidir. Razıyam. Şirin demək üçün gərək insan qəlbi təmiz olmalıdır, fikri təmiz olmalıdır, fikri aydın olmalıdır. O yerdəki bulanlıq var, deməli insanın qəlbində bulanlıq var. O da vurur dilin hökmündən çıxardır söyle. Başa düşdüm mən qardaşım. İndi bu, nə bilim, indi şirin mən onu bilirəm ki, mən yenə deyirəm, mən deməyi sevən adam deyiləm. Mən Allaha yaraşır. Allah da mən demir, Allah biz deyir. Mənlə meyxana deyən adamı mən zövq verirəm. O mənlə meyxana demək istəyir. Çünki deyirəm, dedim, etik qaydalarla qırağa çıxmıram, əxlaqsız danışmıram. Meyxana dedim, çalışıram ki, qarşı tərəflə razılaşmağı da bacarıram. Məsələn, mən 53 yaşım var, yeri gəndə şeir də yazıram. Allah ömür versin. İndi inşallah qismət olar, bu verilişin üstündə bir dənə parça deyərəm, burada xatirə kimi qalar. Mən şeir yazanda 5 dənə, 3 dənə şairlə, özümdən az yaşlı şairlə dərdləşirəm. Fikrimi bölüşdürürəm. Təkəbbürü eləmirəm ki, mən bunu yazıram, bu belə də olmalı. Yox, fikri ver ki, o da şair dostumdur, qələm əhlisi, o da cəmiyyətin bir üzvüdür. Gör, sabah şeirin ortalığında ərsiyyə normalda çıxmağında, yəni bilib çıxmasın. Sən də rolun var ki, mənim fikrimi bəyənirsən, elə moment olur ki, düzəliş verirsən. Yəni, mən fikrimi bölüşməyi bacaran adamım, mən təkəbbürlüyü sevmirəm, mən mənəmliyi sevmirəm. Sadə, prosto, belə də, yəni, mən tanıyan, yəni buyam. Şeir barədə bir şey soruşmaq istəyirəm. Ən yaxşı şeiri, ən sevincli günündə yazmısan, yoxsa ən kədərli günündə? Mən ən yaxşı şeirlərimin birin çox çətin vəziyyətdə yazmışam. Onun tarixçəsində danışsam, vüqar bir nəqədi uğunar gedər gülməkdən. Çünki bir yerdə olmuşuq. Komsomolsk Amur şəhərində bir yalan olmasın 40 dərəcə maroz var. Vüqarla evdə olsun, nağaraq, neyniyək də 10.000 kilometr Respublikadan, Azərbaycandan uzaqda yox. Baş nəyəsə qarışmalıdır. Mən dəqiq bekar olanda biraz şeir yazmağı sevirəm, amma çox vaxt şeiri qələmsiz yazıram. Ruskadan istifadə edirəm, qələmdən istifadə, yaddaşımla yazıram. Elə oldu ki, təbimə belə bir şey götürdüm həsrətlə. Yenə salam verirəm həsrətlə. Dedim ki, səndə olur bir dənə bir bekarsızlıqdır, vəziyyətlə başa saldım, bir beyt ver, şeir yazım. Dedim, məndə bir beyt var, 2 aydır beynimdə fırladıram, yaza bilmirəm. Bəlkə bunu verim, sən yazasan. Dedim ki, dinən. And ol Allah'ım, səmimi deyirəm. Dedi ki, ay ellər, fələyin çərxisi neydi, hökmünü tərsində dəyişən yerdə. Bu dedi, mən də bu səbkilə şeyləri sevirəm. O sevgidən, canandan, nə bilim, o gözəllikdən, yəni insan, mən elə şeylərdən yazmıram. Birinci adama sual verilir, sevərsənsə Allah'ı sev də. Mən Allah'ı sevsəm, üzr istəyirəm, belə səmimi özümdən danışıram. Yəni Allah deyən qanunların ən aşağısı 50'sin yerinə 50%'in yerinə yetirirəm. Yetirmirəm. Dünya Allah yaradana, yaradan yuxarıdadır, yaranan aşağıdadır. Yarana vəsf verirəm. Bu nədə də doğru ola bilər? Vəsf verirsənsə Allaha vəsf elə. Ən böyük sevgili odur. Amma vətəndən, eldən, obadan müəyyən problemlərdən yazmağı sevirəm. Ona görə də məndən mən sevgi şairi deyiləm. Yəni cızmaqaralarım olur. Belə götürdüm, belə bir şey yazdım ki, dedi bu beyti yaz, ay ellər, fələyin çərxisi neydi, hökmünü tərsində dəyişən yerdə. Yazıram ki, gör nələr baş verir fani dünyada, olub keçənləri salmırıq yada, balıq da səhvini anlayır suda, ağzından qırmağa ilişən yerdə. Tarixim yazılmır, keçmişim itir, küsübdür bənövşə, verməyir ətir, kökünə qan dolan tikanlar bitir, səninlə ilk dəfə görüşən yerdə. Hər günüm, hər anım qəmdir, kədərdir, aləmdə qəm çəkən gör nə qədərdir, igidlər at çapıb nərə çəkərdi, aşıqlar sazı ilə deyişən yerdə. Dumana düşmüşəm, mən yol azmışam, sağ ikən özümə məzar qazmışam, qanlı mürəkkəblə vətən yazmışam, qəlbimin yarası bitişən yerdə. Vüsala çatmağa qalıb bir addım, o vaxtı 2000-ci ildədir, o Lələtəpə müharibəsi oldu, o birinci dəfə Cəbraildən bizimkilər hücuma keçmişdilər.
Anam vaxtı bir neçə il bundan qabağın söhbətdə. Yəni vüsala çatmağa, yəni vücud vətənə qovuşuruq. Vüsala çatmağa qalıb bir addım bu yolda qəm çəkib saç dağartdım. Bu şeiri sizin üçün yazıb yaratdım. Əlimdə siqaret gəlişən yerdə. Ay ellər fələyin çarxısı neydi? Hökmünü tərzinə dəyişən yerdə. Bu beyt həsrətindir, şeirlər də mənimdir. Belə şeirim məsələn də xoşuma gələn 5 şeirimin biri budur. Allah razı olsun səndən. Allah cümləmizdən razı olsun. Bura qədərki suallar tamam. İndi verilişin bir dənə ənənəvi sualı var ki, onu bütün qonaqlara veririk. Verilişin adından da görsəndiyi kimi qaranlıq qalan yerlər. İzləyicilərin Faiq Şuşalı barədə nəyi bilməklərini istəyərdin? Bu günə qədər onu bilmirəm. Mən bir şey deyim deyə onu bilmək istəyirəm. Mən üzr istəyirəm, yenə deyirəm, mən deyəndə söhbət məndən keçsə mən deyim, amma Allah bilir ki, mən o mənəmlərdən demirəm də. Deməli, ilk dəfə 1-ci Qarabağ müharibəsində döyüşüb yaralanmışam. 1-ci Qarabağ müharibəsinin yeganə meyxana deyənəm ki, qaziyəm. Mən heç meyxana deyəndə toyxanalarda, el şənliklərində durub eləncik reklamlar eləmirəm ki, mən belə eləmişəm, mən belə eləmişəm, mən belə eləmişəm. Düz deyək, müəyyən vaxtı, müəyyən şeylər xatırlarını yada düşür, amma elə meyxana deyənlər var ki, Allah qəsgərlikdə olmayıb. Hərbi xidmətdə olmayıb, vətənin keşiyində durmayıb, bugünkü gün toyxanada vətənpərvərlikdən danışır. Bir imkanım da var, get bir il yarımda deyib yoxdur, gec də olsa 35 yaşına, 40 yaşına qədər imkan var. Get xidmət elə, gəl sonra vətəndən danışır. Yəni, onu demək istəyib, bilməklərini onu istəyirəm ki, bəli, mən meyxana deyəndən əvvəl, yaxşı insandan əvvəl mən vətənpərvər bir insanam. Döyüşmüşəm, vətənimi sevib, vətənimin uğrunda ölməyə getmişəm, ölməmişəm, qayıdıb gəlmişəm. Bunu çox adam bilmir. Mən onu belə reklam xarakterində demirəm. Burası bəzi gənclərə bunu nəsiyyətnamə kimi deyirəm ki, özündə olandan danış, olmayandan danışma. Əgər kimsə gedib bugün qəhrəmanlıq edirsə, mən onunla qürur duyaram. Amma mən o deyiləm axı. Başa düşdüm mənim qardaşım. Bu da yəqin ki, çatar da müəyyənlərinə. Öpürəm, bağırma basıram, hamısına Allah köməklər olsun. Mən bu bugünkü dialoqdan çox razı qaldım. Çox həqiqətən ürəyimə gələn, hansı fikrimə gələn sualları verdim. Müəyyən qədərinə də normal cavab aldım. Mən təşəkkür edirəm. Bura qədər səni yox. Çox sağ olun. Sənə çox sağ ol bu səmimi cavablara görə. Səninlə danışmaq həqiqətən də bir başqa zövq idi. Minnətdaram Faiq. Çox sağ olun. Allah köməyimiz olsun. Verilişimiz daha da geniş inkişaf eləsin inşallah. Daha da şaxələnsin. Hər yerdə, hər bir yerdə nailiyyət qazansın, uğur qazansın. Məndən sonra da bura gələn bütün meyxana deyənlərə can sağlığı, uğurlar arzulayıram. Hamısını öpürəm, bağırma basıram. Çox sağ ol. Siz də sağ olun. Karanlık kalan yerlerden herkese salam.